Görkəmli piyanoçu, bəstəkar, caz muğam janrının banisi, əməkdar incəsənət xadimi Vaqif Mustafazadənin xatirəsinə həsr edilmiş konsert tamaşa keçiriləcək. Tədbir Azərbaycan televiziya və radiosunun musiqi kollektivləri ilə Beynəlxalq Muğam Mərkəzinin birgə həyata keçirdikləri layihə çərçivəsində təşkil olunacaq. Konsertdə Vaqif Mustafazadə adına Sevil Vokal İnstrumental Ansamblı və Tofiq Əhmədov adına Estrada Simfonik Orkestrinin nəzdində fəaliyyət göstərən Caz Band qrupu çıxış edəcəklər. Qeyd edək ki, tədbir fevralın 28-də Beynəlxalq Muğam Mərkəzində baş tutacaq. Pərvanə Rəymova, Elmin Laçınov, Azərtan.